Əlbəttə, əsgərin öz silahı ilə qətlə yetirir. Qətlə yetirəndə də hərbi hissədə deyir ki, bu sirri kimsə açsa onun üstünə benzin töküb yandıracağım. Astara rayon sakini Həziyev Çingiz Şuşada hərbi xidmət zamanı dünyasını dəyişib. Əsgər dayısı Kanal 13-ün canlı efirində iddia səsləndirib ki, əsgəri eyni hərbi hissədə qulluq edən, müddətdən artıq hərbi qulluqçu Quliyev Elbariz öldürüb. Əsgər yaxınları Həziyev Çingizin nəşinin fotoşəkillərində açıq işgəncə izlərinin olmasına baxmayaraq, prokurorluq orqanlarının mərhuma özünə qəsd maddəsi ilə cinayət işi başlatdıqlarını deyirlər. Əsgərimiz 8 ayın əsgəri idi, Şuşada xidmət edirdi. Şuşada xidmət edirdi. Bu 8 ayda əsgərimizin heç bir problemi olmamışdı. Yəni həmişə də danışanda, telefonla danışıq olanda hər şey yaxşıdır, hər şey əladır. 26-sı avqustda uşağın orada problemi yaranır Maxi ilə. Quliyev Elbariz Süleymanoğlu. Öz də Füzulidəndir. Bu müddətdən artıq hərbi xidmətçidir. Həziyev Çingizlə problemi yaranır. Uşağı səhərə qədər 3 əsgərlə həm özü döyür, həm əsgərlər döyür. Səhər 27-si döyüş növbətçilik növbətçisində olanda yenə növbətçilik göndərəndə uşağı yenə döydürür və onun öz silahı ilə, uşağın silahı ilə onu qətlə yetirir. Əlbəttə, əsgərin öz silahı ilə qətlə yetirir. Qətlə yetirəndə də hərbi hissədə deyir ki, bu sirri kimsə açsa onun üstünə benzin töküb yandıracağım. Çünki onun qardaşı Hadrutda qayı rəisidir. Quliyev Tariyel Süleymanoğlu. Məlumat verirlər, çünki biz getmişik 2 dəfə, Qarabağ hərbi prokurorluğundadır iş, 2 dəfə getmişik ora, hələ ekspertizən rəyi məlum deyil, bizə vermirlər, deyirlər hələ hazır deyil. İlkin araşdırmaya görə uşağa özünə qəsd belə bir şey yazıblar, cinayət işi açıblar 125-ci maddə ilə. Çünki bu müstəntiqlə danışdıq, müstəntiqə də bu şeyləri demişəm mən ki, yəni bizdə belə bir məlumat var. O da deyir ki, məlumat varsa onlar hamısı araşdırılıb üzə çıxacaq, kimsə haqqı yəni yeyilməyəcək. Bax, hələ ki iş gedir, çünki nəsə qaranlıq var ki, ekspertizanı Füzulidən götürüblər. Çünki bunlar da Füzulidən olduğu üçün ekspertizanın rəyini dəyişə bilərlər hər an. Yəni öz xeyirlərinə uyğun hərəkət edə bilərlər. İstişatından narazı deyəndə, çünki yenə deyirəm, istənilən zaman istintağın qərarını dəyişə bilərlər. Çünki o qardaşına güvənir, qardaşı Hadrutda qayı rəisidir. Yəni yol hərəkət, yəni qayı rəisidir, yəni yol polisidir qardaşı Hadrutda. Ona görə də istintaq da, yenə deyirəm, ekspertiza Füzulidə olunub. O da Füzulidəndir. İstənilən zaman, yəni eyni rayonlandılar, istənilən öz xeyirlərinə hərəkət edə bilərlər. Biz bundan qorxuruq ki, yəni bizim şəhidimizin qanı yerdə qalacaq, ona şəhidlik statusu verilməyəcək. Çünki uşağın 8 ayda heç bir problemi olmamışdı. Biz vətənə onu qulluq eləməyə göndərmişdik. Biz göndərməmişdik onun meydini bizim üstümüzə göndərsinlər. Özdə həmən günü bir nəfər belə bizim həyətimizə buraxmadılar. Bütün Astara rayon polis şöbəsinin əməkdaşları hamısı bizim həyətdə idi. Bütün təhlükəsizliyin əməkdaşları hamısı bizim həyətimizdə idi. Mən bilmədim. Bilmədim səbəb, çünki biz əsgər göndərmişdik, şəhid olub gəlib də, şəhidi necə qarşılayırlar? Bir nəfər belə kənd cəmatını həyətə buraxmadılar ki, həyətə giriş olmaz. Səbəb nə idir? Bunlara kim tapşırmışdı ki, həmən bizim kəndə, bizim həyətimizə gəlsinlər? Polisin orada nə işi vardı? Gəlmişdirsə, şəhid kimi bunu dəfin eləyərdik. Və belə bir şey. Polis əyəsinin köməkçisi vardı Astarada, vilayət müəllim. O atama bayraq təqdim edəndə dedi ki, sən nəvən şəhiddir. Ancaq sabahsı gün dedilər ki, o şəhiddir. Polislər özləri yaydılar ki, o özü-özünə qəsd edib. Və belə bir şey.